Beyləqanın Şəfəq qəsəbəsindəki qəbristanlıqda naməlum şəhid kimi dəfn edilən 1-ci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan Rəsul Əliyevin qalıqları Sumqayıta gətirilib. Vida mərasimindən sonra şəhidin nəşi Sumqayıt Şəhidlər Xiyabanında dəfn olunub. Uzun müddətdir gözləyirdik, bir xəbər gəlsin, bir 30 ildən artıq idi. Atam Əfqanistanda xidmət eləyib, orada böyük nailiyyətlər olub. 1992-ci ildə könüllü surətdə Şuşanın alınmasından sonra Xocalı hadisələr və s. dözməyib, könüllü özü getmiş və hərbi xidmətə qoşulmuşdu. Turşusuda gedən döyüşlərdə, Daşaltıda iştirak etmişdi qəhrəmancasına. Sonuncu dəfə Füzulidə kiçik Bəhmənli kəndində kəşfiyyata getmiş, 6 nəfərlik kəşfiyyata getmiş bölüyün tərkibində olmuşdur və o zaman o 4 nəfərdən xəbər gəlmişdi və atamla xəbər gəlməmişdi. Sevindirici bir hal oldu ki, mənim atam tapıldı. Mən böyük qardaşım, Rəsul 3-cü qardaşdır. Biz çaylıyıq, bu çaylı kəndin cəmatı. Bizim nəslə mayor cinsi deyirlər. Babam Berlinə cəng edib. Kendi qardaşım da belə Naxçıvanlıqda da olub, Turşuda olub. Yəni ki, belə qorxu yox idi gözündə. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Silah doldur. Ateş! Silah doldur. Ateş!